Arıqlama zamanı ilk ay ümumi çəkinin 10%-ni atmaq olar. Bəs digər aylarda neçə kiloqram çəki atmaq sağlamlıq üçün zərərsizdir? Bununla bağlı Səhiyyə Televiziyası ilə Araz FM radiosunun birgə layihəsi olan Sizin Doktor verilişində Baku City Hospitalın həkimi endokrinoloq Lalə Alcan danışıb. İlk ayda total çəkinin 10%-i qədər. Məsələn, 100 kilodursa maksimum 10 kilo arıqlaya bilər ilk birinci ayda. Sonra get-gedə azalır. Getdikcə azalır. Amma təbii ki, o 10 kilo dediyim 100 kilo çəkidə bir insan üçün 10 kilo maksimumdur və məsləhət görülməyən bir çəkidir. Çünki gələcəkdə daha başqa ağırlaşmalara gətirib çıxardırlar. Məsələn, daxili orqan sallanmaları ilə müşahidə olunan bir patologiyaların, yəni davam edə bilər o patologiya. Amma məsləhətdirsə 100 kiloluq bir insanın bir ay ərzində 5 kilo arıqlaması ilk başlanğıcdır və sonrakı aylarda 3 kilo, 2 kiloya qədər düşməsi sağlam arıqlama deməkdir. Təəssüf ki, bugün yaya az qalıb deyirsiniz və hər kəsin gözünün önündə bütün çəkimi, artıq çəkimi 2 ayda, 3 ayda vermək. Bu mümkün olan bir şeydir. Təbii ki, eləyə bilərlər bunu. Lakin bu sağlam bir şey deyildir və qalıcı bir şey olmayacaqdır. Sonra həmin o çəkilər üzlərinə gülə-gülə 2 qat geri qayıdacaqlar. Həmçinin həkim qeyd edib ki, çəkini atmaq üçün istifadə etdiyiniz vasitələri davamlı təkrarlamaq, bərdişə çevirmək lazımdır. Əks təqdirdə o kiloları geri alacaqsınız.